Azərbaycana idxal olunan kərə yağına qoyulan gömrük rüsumu aşağı salınıbdır. Belə ki, əvvəllər bu malların gömrük rüsumu 15% idisə, artıq 5%-ə endirilib. Nazirlər Kabinetinin 7 noyabr 2017-ci ildə dərc edilən və bugün Azərbaycan Respublikasında ixrac-idxal əməliyyatları üzrə gömrük rüsumlarının dərəcələri haqqında Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2001-ci il 12 aprel tarixli 80 nömrəli dəyişikliklər edilməsi barədə qərarında əksini tapıb. Yaxşıdır, düşməyə yaxşıdır, əlbəttə. 2010-a sağ sallat canını sağ eləsin. Əlbəttə ki, yaxşıdır. Ən baha pusat yağdır. Rüsumların azaldılması pərakəndə satış qiymətlərinə də təsir edəcək. Ekspertlər düşünür ki, əhali bunu tez bir zamanda hiss edəcək. Rüsumlar azaldılıbsa, bu kərə yağının pərakəndə satış qiymətinə də təsirsiz ötüşməyəcək. Kərə yağı Azərbaycana Yeni Zeylandiyadan idxal olunur ki, orada da bahalaşma baş verib. Üstəlik nəqliyyat xərcləri dolların məzənnəsi kimi faktorlarda nəzərə alınmalıdır. Hökumət rüsumları azaltmaqla kərə yağının ucuzlaşmasına şərait yaratmış oldu. Yeni qayda qüvvəyə mindikdən sonra ölkə idxal edilən kərə yağlarının xərci azalacaq. O baxımdan güman olur ki, təbii ki, artıq yeni qayda yanvar ayının ortasından etibarilən kərə yağlarının qiymətlərinə təsir göstərəcək. Qərar 2019-cu il dekabrın 31-nə dək qüvvədədir. Hürü Əliyeva, Samir Göylərli, Space.